Fransa'da UNESCO öz yerinde. Ermeni maraqlarına oynayan, onu indiki böhranlı vəziyyətdən çıxarmağa çalışan dövlətlərdən biri də qonşu İrandır. Rəsmi Tehranın anti-Azərbaycan tezislərinin hər keçən gün daha da artdığının, İran televiziyalarında və sosial şəbəkələrində yalnız dövlətimiz, xalqımız və dilimizlə bağlı deyil, Azərbaycan kanalları və aparıcıları ilə bağlı sərt, təhqir, hədə dolu verilişlərin geniş yayıldığının fərqindəyik. Nə olub baba? Narahatlıq niyə hələ də davam edir? Biz ki, sənin kimi asarıq, kəsərik, öldürərik, bastırarıq demirik. Yalnız cənublu qardaşlarımıza, 35 milyonluq azərbaycanlara salam söyləyirik. Düzü bir neçə gün bundan öncə Cənub Dövlətinin Xarici İşlər Naziri Azərbaycanın təhlükəsizliyini İranın təhlükəsizliyi kimi görürük deyəndə Moğol Respublikasının bəzi səhvlərdən nəticə çıxarmağa başladığını düşündük. Amma yanılmışıq, sən saydığını say gör, Molla Baba nə sayır. Deməli, hörmətli tamaşaçılar, son günlər İran mediası Azərbaycanı bir növ borclu çıxarmağa çalışır. İranın Azərbaycan üzərində haqqı olduğu barədə məlumatlar tirajlayır. Azərbaycanda amuzuş və təlim keçirdik. Yəni bir zamanlar İranın Azərbaycan hərbçiləri ilə birgə təlimlər keçdiyini, 1-ci Qarabağ müharibəsi zamanı dədə-baba yurdundan didərgin düşən azərbaycanlıların Araz çayını keçməsi üçün humanistlik göstərib çayın suyunu azaltdığını və bununla da soydaşlarımıza köməkliyi göstərdiyini, həmçinin 44 günlük vətən müharibəsində İranın Azərbaycana dəstəyini açığı bilmirik, söhbət hansı dəstəkdən gedir. Hər halda köməyini qabardıb, faktiki bizi borclu çıxarmağa çalışır. Və Azərbaycan televiziyalarının da İranın dırnaq arası bu yaxşılıqlarının əvəzi kimi təxribata əl atdığını deyir. Əvvəla, İran yəqin unudub ki, bu ideoloji kampaniyanı, informasiya cəbhəsində müharibəni biz yox, elə İran mediası özü başladı. Biz sadəcə əks hücumla İrana qandırmaq istəyirik ki, həddini bil. Dövlətimizə, xalqımıza, dilimizə, dinimizə, qürurumuza əl uzadanın əlini, dil uzadanın dilini kəsərik. İkincisi, Azərbaycan sənə nəyə görə minnətdar olmalıdır, İran? Ermənistanın keçmiş və indiki rəhbərlərini ölkəndə bəhbəhlə, Quran ayələri ilə qəbul etdiyinə görə mi? Əlbəttə, deyə bilərsən ki, İran müstəqil siyasət yürüdür və iki müstəqil dövlətin görüşlər keçirilməsi normal aldı. Elə biz də elə yanaşırıq. Yəni, müsəlman məscidlərində donuz saxlayan, bir müsəlman xalqına qarşı Xocalı soyqırımı kimi cinayəti həyata keçirən, 30 il ərzində torpaqlarını işğal altında saxlayan, bu torpaqların daşını, divarını, ağaclarını, suyunu, o cümlədən də məscidlərini viran qoyan, darmadağın edən bir dövlətin baş bilənləri sənə əzizdirsə olsun, Allah mehriban eləsin. Zaten bu tarixən belə olub, bundan sonra da belə olacaq. Yəni biz sənin işini gözləmirik, özün bil. Amma bizim sözümüz və suallarımız başqadır, İran. Biz özümüzlə, Azərbaycanla bağlı bəzi suallara aydınlıq gətirmək istəyirik. Bu suallara cavab versən, halal olsun. Elə isə başlayaq. 1. Hələ uzaq 1918-ci ilin sentyabrında İstanbulda Azərbaycan Xalq Cumhuriyyətinin yaranması ilə bağlı istiqlal bəyannaməsi İran konsulluğuna göndəriləndə həmin sənədi geri qaytarıb İran Azərbaycan adına dövlətin müstəqilliyini tanımır deyən görəsən kim idi? 1919-cu ildə Paris konfransında Azərbaycana və bəzi digər ölkələrə qarşı ərazi iddiaları qaldıran Xəzər dənizində İranın hüquqları barəsində tələblər irəli sürən kim idi? 1991-ci il oktyabrın 18-də Azərbaycan dövlət müstəqilliyini elan edəndən yalnız 5 ay sonra 1992-ci il martın 12-sində Azərbaycanı tanıyan və bununla da ölkəmizi tanıyanlar sırasında 19-cu olan hansı dövlət idi? Eləcə də 2002-ci il mayın 20-sində Ulu Öndərin Tehrana səfəri zamanı Xəzər dənizini Mazandaran gölü adlandıran kim idi? Allah Ulu Öndərə min rəhmət eləsin.
İranlı jurnaliste elə bir diplomatik sillə vurdu ki, səsi bugün də eşidilir. Siz hörmətli jurnalist, sualınızda bir səhv bıraktınız. Mən istərdim ki, gələcəkdə belə səhvlər bırakmayasınız. Dünya xəritəsində Mazandaran gölü adlı bir göl yoxdur. Və əgər belə bir göl İran ərazisindədirsə, mən onu hələ tanımıram, xahiş edirəm mənə tanıdasınız. Ağay xəbərdarım, iktifa mikunam bir Kaspiyansi. Cənab Kaspiyansi, cənab Muxtar da Kaspiyansi deyərdir. Bundan sonra Kaspiyansi deyərdir. Öyle Kaspiyansi deyərdir, necə yəni bundan sonra? Xəzər dənizi Kürrəyə yerçərənəndən dünyanın ən mühüm müdənizlərindən biridir. Və onlar da Xəzərdir. 300 il, 400 il bundan öncəki xəritələri götürsəniz, orada Xəzər dənizi, Ağay Xatəmi bunu ingiliscə deyir, Kaspiyansi yazılıbdır. Siz İranda bəzi adamlar belə yana adlar icad etməklə bizim bu Xəzər ətrafında danışıqlarınızda mani olursunuz. Ayşə edirəm bunu nəzər alarsınız. Davam edək. Xəzərin hüquqi statusu üzrə danışıqlara zərbə vurmaq üçün 2001-ci ilin iyulunda Xəzər dənizində geoloji kəşfiyyat işləri aparan Geofizik 3 və Əlif Hacıyev gəmilərini hərbi təyyarələrlə təhdid edən ölkə hansıydı? Yaxud 2001-ci ilin dekabrında Dünya Azərbaycanlarının birinci qurultayının keçirilməsindən narahat olan öz torpaqlarını işğaldan azad edə bilməyən Azərbaycan Dünya Azərbaycanlarının vətəni və himayəçisi ola bilməz deyən kim idi? Sən idin İran, sən. Yenə sadalayaq, yoxsa bəsdir? Yoxsa 44 günlük vətən müharibəsində Ermənistana aparılan maşın-maşın ağır texnikalar sənin ərazindən keçmirdi? Cənubi Azərbaycanda yaşayan soydaşlarımız çəkib ictimailəşdirməsəydilər, o silahlar çoxdan Ermənistanda idi. Kim bilir, bəlkə də ona qədər artıq neçə-neçə maşın karvanında silahlar haylar tərəfə peşkəş edilmişdi. Yaxud 44 günlük vətən müharibəsində Azərbaycandakı vəziyyətlə bağlı məxfi informasiyaları Ermənistana ötürən kim idi? Yenə də sən idin, İran, sən. Deməli, sənin də əlin torpaqların azadlığı uğrunda canından keçən şəhidlərimizin qanına baxdıb. Odur ki, bizi danışdırma. Açarıq sandığı, tökərik pambığı və tökdüyümüz pambıqda inan ki, boğularsan. Qaldı minnətə, bu minnəti Azərbaycan sənin üzərinə qoya bilər. Azərbaycanın haqqı çatır buna, sənin yox.